müddət idi ki, sinəmdə yüngül ağrılar vardı. Ağrı az olduğundan çox da fikir vermirdim. Amma bir gün yuxudan oyananda sinəmdə ağrı dözülməz idi. Hazırlaşıb tez həkimə getdim. Çox qorxmuşdum. Müayinədən sonra həkim təcili əməliyyat olmalısan deyəndə məyus olub göz yaşları içərisində boğularaq evə gəldim. Çox ağladıqdan sonra bu xəbəri sosial hesablarımda paylaşdım. Bir az sonra rəfiqəm zəng vurdu və mənə təsəlli olaraq çox yaxşı tanıdığı Sevinc doktora da bir məsləhət edək dedi. Mən Sevinc Musayeva haqqında saatlarla internet üzərindən araşdıraraq haqqında çox gözəl rəylər oxudum. Vaxt itirmədən rəfiqəmlə Sevinc xanımın qəbuluna gəldim və yenidən müayinə olundum. Sevinc xanım adı kimi gözəl, sevinc dolu diaqnozu verərək müalicə ilə keçən bir xəstəlikdir, dedi. 23 yaşında əməliyyat sözü mənə çox ağır gəlmişdi. Bu xəbərlə yenidən doğuldum sanki. Müalicəm uğurlu keçdi. Xəstəliyim tam sağaldı. Sevinc xanımı tanıdığım üçün mən çox şanslıyam. Düzgün diaqnoz və vaxtında müalicə üçün ilk ağrı siqnallarında həkimə müraciət edin. Təşəkkür edirəm Sevinc xanım.